Əuzü billahi minəşşeytanəcəmməm. Bismillahir-rahmanir-rahim. Bu gün nəri sizlər də birlikdə göz haqqında məlumat əldə edəcək. Keçək videoya. Gözlərinizi açın və bütün dünyanın gözünüzlə görün. İnsanın gözü beyindən sonra ən qarışıq orqanıdır. Və gələm bu orqanda nə qədər yolçuluğa çıxaq və həqiqətən çox maraqlı olacaqdır. Göz. Gözü xarici qatdan qoruyan köməkçi aparatdır. Köməkçi aparata qaş kitlik, göz yaş axarlarının, göz yaşı kanallarının və göz qapaqlarının aid etmək olar. Göz kəllə boşluğunda yerləşir. Gözün xarici qatında heç bir damar yoxdur. Bizdə belə bir sual yaranır. Bəs gözlər oksigeni haradan qəbul edir? Gözün xarici qatı. Bunun da əlbəttə ki, cavabı vardır. Gözün xarici qatı havanı, oksigeni havadan oksigeni qəbul edir. Yəni oksigeni əcid gözə biliaht cisim daxil olarsa gözlərin gözlərdə olan əzəllər sayəsində gözlər qaşınacaq və bu qaşınma nəticəsində gözlərimizi qırpacaq. Qırpdıqda da həmin yaddı cisim gözümüzdən kənaralaşacaqdır və gözümüz üzələcəkdir. Gözümüzlə yalnız işıq vasitəsi ilə görərik və ya qaranlıqda heçsə görmərik. Baş, baş şüq olmayan, işıq saçmayan əşyaları necə görürük? Bu necə cavabdır. İşıq yayan günəş, fanar və s. digər avadanlıqlardan çıxan işıq şüaları həmin cismin üstünə düşür və orada sınaq bizim gözümüzə gəlir. Və biz ordakı sınmış işıq vasitəsilə həmin cismin əşyanı görə bilərik. Bundan sonra göz bəbəyi, yəni qarası dairə deyil, çuxurdur və orada heç bir işıq olmadığından o qara görünür dir verirmisinizmi şəkil çəkdikdə gözdə qırmızı düşür. Bu ondan qaynaqlanır ki, gözün içində damarlara, gözün içində olan damarlara işıq şosu düşdükdə həmin qırmızı damarlar görsənir və şəkildə də qırmızı çıxır. Gözün qızehli qışasında onun pelinin müxtəlif pigmentləri vardır və bu müxtəlif pigmentlər də gözə müxtəlif alvan rənglər axıdır. Göz bəbəyi İşıq soxaldığıda daralır. Buna fikir vermisinizmi? Günəşə baxdıqda və ya güclü işıq saçan bir şeyə baxdıqda gözlərimizi qırq, qısaldırıq, isırıq, yəni daraldırıq. Gözbəbəyimiz də daral daralır əzəllər vasitəsilə və yaxşı görürük. Və ya qaranlıqda gözümüzü genişləndiririk. Əzəllərimizi açaraq gözümüzü genişləndiririk və genişləndirdikdə də ətrafdakıları görə bilirik. Buna bir misal olaraq da göstərmək olar ki, uzaqdakı bir şeyi görmək istədikdə gözümüzü yekəldir, yaxında olan bir şeyi görüb oxumaq istədikdə isə gözlərimizi yenə qısır. Hər bir gözdə təqribən 2 milyon hüceyrə var. Gözlərin ağırlıqları, çəkisi çox azdır. 8-9 qram ola bilər. Gözdə 6 əzələ vasitəsilə kəllə qutusuna birləşmişdir və əzəllər ona təmin edir ki, göz sağa, sola, aşağıya, yuxarıya və digər tərəflərə fırlana bilsin. Göz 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 girdə formasındadır. Göz olması hər bir tərəfə hərəkətli dəyimlidir. Bu gözün arxasında toruluq şəy yerləşir. Bu gözlə görülənləri tərsin çevirib bizə düz göstərir. Bundan sonra damarlı qışa onları qidalandırır. Biz bildiyik ki, xarici qat hava <coughs> Qidalanması hava vasitəsilə baş verir, amma içəridə olan digər qışqalar və hüceyrələr, orqanlar çuvar, onlarınsa qidalanmayında damarlı qışar rol oynayır. Damarlı qışa vasitəsilə onlara qidalandırıcı maddələr çatdırılır və onlar da qidalanırlar. Bundan əlavə gözdə kör ləkə və sarı ləkə də vardır. Göz sinirləri çox sürətli olaraq gördüyümüz hər bir şeyi ən qarışıq orqan olan beyinə çatdırır və bu zaman orada təhlil olunur və nə olduğu bizə bildirilir. Dünyada yayılan ən nadir göz rəngi yaşıl rəngdir. Bu rəng dair gözdə olan pigmentlərdən aslıdır. Gördüklərimiz isimlərin rənglərinə aid edən hüceyrələr vardır və gözlə gördüklərimiz beyinə sinirlə çatdıraraq çatır, beynin deposundan onlar haqqında olanlar araşdırılır və bizə çatdırılır. Göz haqqında gözdə 7 milyona qədər rəng kontrlları vardır. Həmin rəng kontrlları vasitəsilə biz gördüyümüz əşyaların rəngini başa düşür və bilirik o qırmızıdır, yaşıldır, mavidir, qaradır, ağdır və s. digər hansı rənglərdə olduğunu bilirik. Həmin nəfində olduğunu bilirik. Digər şeylərə baxdıqda da bunlar təsvir edilir. Gözlərdə roduslar da vardır. Roduslar da 500 dənə, 500-də də ola bilirlər. Onların hər biri gözün bir funksiyasını yerinə gətirir və biz bilirik ki, sizə bir sınaq göstərəcək. Bu sınağı özünüz də edə bilərsiniz. Bir ağ varağı götürün və həmin ağ varağın sol tərəfinə dairə, sağ tərəfinə plus işarəsi çəkin və bu zaman sağ gözünüzü sağ əllə tutub bağlayın və sağ tərəfə gözünüzü, üzünüzü çevirin sağ tərəfə çevirdikdə həmin o dairəni görməyəcəksiniz və bunun digər formasını dedikdə sol əl ilə də sol gözü sol əllə tutun, yəni bağlayın. Gözü sol tərəfə çevirdikdə plus işarəsi itir. Bunun əsl səbəbi ondan ibarətdir ki, həmin plus və ya dairə bizim kör ləkəmizə düşür və kör ləkədə də qolbacıqlar olduyundan biz həmin dairəni və ya plus işarəsini görə bilmirik. <coughs> həmin işarəni görə bilmirik. Bundan əlavə beyinə çatdırılan sinirlər ki var, bizim gördüyümüz əşyanın və ya cismin nə olduğunu anlamaq, onun rəngini bilmək, formasını bilmək üçün həmin o sinirlər çorlə çorləcədən keçə bilər və çor ləkədən keçən sinirlər beyinə də çatır və beyinə çatdırıldı da o bizə <coughs> Maddə verir. Həmin gördüyümüz cisim əşya nərəngdədir. E, boyu nə boydadır, nə formadadır, adı nədir? Əgər tanıyırıqsa adını deyəcək. Əgər xüsusiyyətlərini bilirsə, həmin beyinin deposundan həmin onun xüsusiyyətlərini də bizə çatdıracaqdır. Həmin xüsusiyyətləri bizə çatdıracaqdır. Və göz haqqında bu günki videomuz da sona çatdı. İnşallah işinizə yarayacaq.